Azərbaycanda koronavirus infeksiyasına 2256 yeni yoluxma faktı qeyd alınıb. 2208 nəfər isə müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 21 nəfər vəfat edib. İndiyə də ülkədə ümumilikdə 537.004 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 499.571 nəfər müalicə olunaraq sağalıb. 7153 nəfər vəfat edib. Aktiv xəstə sayı 30.280-dir. Son sutka ərzində yeni yoluxmalarının müəyyənləşdirilməsi ilə əlaqədar 13.102, ötən müddət ərzində isə ümumilikdə 5.227.688 test aparılıb.